Man özrə qəstələmə ha. Çet. Allah bir damcı qalmışdı yıxılmasına. Salam millət, əfsanəvi bir video ilə sizin qarşınızdayam. Yəqin ki temanı bildiniz nədir, nə olacaq, nə olmayacaq. Bu videonu topluluqda da açıqlamışım, topluluqdan bəzi səbəblərə görə silindik. Bir də keçən videoda bildirdim ki, belə bir video gələcək. Bugün 2 mərtəbəli qardan ev tikəcək, təsəvvür eləyin. Keçən il 1 mərtəbəli tikmişdik, o çox xoşunuza gəlmişdi, bəyənmişdiniz. Bugün isə 2 mərtəbəli ev tikəcək, təsəvvür, yan-yana yox, 2 dənə üst-üstə. Qarın yəni dözümlülüyü lazım da burada. Qurban, ikimizdən biri yəni üstdə qalacaq, birimiz altda yaşayacaq. Hansı mərtəbəni seçirsən? Üstü. Üstü, niyə mən qalım altında? O çıxacaq bir çöşəcək üstümə, məliyib qalacaq orada. Artıq çoxdan da işə başlamışıq. Qısa bir sürətli versiyonu gələcək videonun ki, mən bunu necə hazırlamışam. Tək başıma gördüyünüz kimi bunları hazırlamışam artıq. Demək olar ki, işin yarısı görülüb. Gördüyünüz kimi uşaqlar 4 dənə riyaddır, 4-cünü təzə qoymuşuq, beynəlçə riyadla gedəcək. Orada da 2 riyad var, çünki hələ oranın da təzə başlamışıq 3-cünü, 4-cünü də gedəcək. Yavaş-yavaş eləyən sonra 4 riyad gedəndən sonra artıq üstünə taxtalar qoyulacaq. Bu mənim yerim olacaq. Artıq yəni taxtalardan sonra üstünə keçəcək, nərdivandan qalxacaq. Uzağı bax, bura qədər olar. Bunlar da indən qırım... Buzdan qırılmır. Hava da çox soyuqdur, qar yağır əməlli. Qoymaq üçün də 1-2 dənə test eləmişəm. Allah bunu üçün daha az götürək, baxın. Bir şey də bütün hər videoda şey olur. Pas. Deməli, qarı doldururuq, təpiklə çoxlu vururuq ki, alta çox tam yatsın alta, ona görə. Baxın, qoyuruq qıraqlardan və fırada-fırada gördüyünüz kimi bəncə bir qardan nə alınır? Yumru. Yumru bir şey alınır. Götürürük və yavaş-yavaş əldə parçalana bilər. İndi məlumatlar verəcəm ki, bunu nə tərcəldim. Çünki mənə keçən videoda verən vaydı ki, suallar ki, deyən də vaydı ki, biz düzəldirik, alınmır. Səbəbi isə çox sadədir. Baxın, gördüyünüz kimi taq bəncə yerinə oturur. Bu, indi bu kağızlar zadı buradan, kağız demək ki, yarpaqları götürəcək, daha yaxşı görsənəcək. Keçək əsas məsələyə. Mənə verilən suallardan biri budur ki, qarla bağlı. Biz bunu düzəldə bilmirik. Düzəldirik, qar yaxşı olmur. Uşaqlar, qar yağandan sonra bunu mən test elədim, alınmadı. Qar yağandan, yəni gün çıxandan sonra, onun səhəri ya gün çıxdısa, bir 3-4 saatdan sonra işə başlayın. Çünki qar yağandan sonra götürüb elə yumurlamaq olmur. Məsəl üçün, bu qar təzə yağır, axşam da yağır da. Götürürük, dünəndən gün çıxıb deyəm, biraz rahatdır. Bax, məncə, xəşilə dönür də, bax, elə qarışır. Amma gün çıxandan sonra qar məncə bərk olur da, sıxırsan belə, yəni əlində qalır, ləzzətli olur. İkinci sual, qardan yenə ev tikirik bələncə, aşır. Səbəbi budur, uşaqlar. Gəl. Baxın, 1-2 Üçüncü ortada belə bir ki dəmna daşıdır da, dəmna daşının 5 qoşası deməyək, 5-i deyək, bax belə 1-2-3-4-5 Beləncə bir qaydada getməlidir. Səhv onda olacaq ki, bax üst-üstə gedirsiniz, baxın 1-2, üst-üstə gedir bunlar, 1-2 üst-üstə. Mən bunları eləmişəm, deyəm bu qapı yeri olacaq. Yəni birindən evi yoxdur, amma hamısı elə olmasın. Elə olandan sonra ev yəni uzağı 1 saat ya da düzəldən vaxtda aşıb gedəcək. Bu acı uşaqlara bildirəm, çünki mənə deyirdilər ki, bunu düzəltmək istəyir. Ona görə də bunu dedik. Kanalımıza aşağıdan abunə olun. Yəni bu qədər əziyyət çəkirik. Qardaş, maşın düzəltdik. Qardaş, bir dənə villası satmırdı, onu da düzəldirik bu dəqiqə. Yəni başlayayım da yenə mən. Qardaş, gördünüz ki, bu Lamborghini-miz partladır. Gördünüz, rolu yoxdur, başını bıraq. Bunun da diskinin təkərinin bir qiyməti bir sənə neçədir? Parasının biri sınır. Hani? Hala mən neydi? Yaligan xada... Ay, qırılıb da ya. 2x2, görürsən, həll olundur. Beyin bədə var. Satıram. 80 min idi, indi biraz qar yağı nə olub 100 min. 100 min qiymətə istəyən varsa götürsün aparsın. Gördüyünüz kimi riyadlar tamamlaşır. Son 1-2-3-4 yarım. 4 yarım qalıb. Yəni həqiqətən də sevinirəm ki, qıtarırıcək. Amma hələ onu demək olar ki, yəni 1-ci riyaddır. Yəni hələ davamı var. Bundan sonra daha çətin olacaq, 3 qat. Və sonuncu. Gördüyünüz kimi bu riyad düzəldi. İndi bunun üstündə taxtala gedəcək. Və ikinci qata gedəcək, bu nərdivan nə olacaq? Mən ümid edirəm ki, 90% aşacaq.
Elə bir ki üst patoloku götürdü, həm polu, həm patoloku. Ötdü, bitdi, dümdüz çıxır, bax. Dümdüz belənçə gəlir, çıxırsa da ağac əyri deyən belənçə olacaq. Nəsə idarə eləmək olar. Bunları bir-birinə belənçə keçirdirik. Amma getdikcə yer düşmən səviyyəsinə çatır. Bu biraz çətindir, baxın. Bundan sonrası düşəcək yerə. Bu gərək. Ay, belə elə, onsuz düz elə. Gördüyünüz kimi birinci qat şey oldu, lap aşağını da göstər. Hazırlandı demək olar ki. İndi keçirik ikinci qata, Allah qorusun deyirəm, heç nə. Çünki çox qorxuldu, barmaq qoymamış gedir. Yəni indidən yoxlamaq istəmirəm, bir dəfəli yaşmasın. Keçdi ikinci mərtəbə. Axırıncı qatı da qoymuş. Olduq. Olduq. Keçdi ikinci qata. Bunu iki yerə kəsirik. Niyə? Aha. Bundan əsər eləmət qalmadı. Bunu gördünüz, bu hissədən əsə qoyuruq. Əllərim donur. Barmaqlarım sızıldır. Barmaqlarım çox sızıldır. Abunə olun, like atın bu videoya görə. Artıq özümü çox istəyirəm, həqiqətən. Ən azı mən 4-5 saat ki buradayım. Və sonuncu reydi də O neydi olaraq? Səs eşitdi. Ha, taxtan səs idi. Yo. Töküldü. O neydi? Yo, çoxdan idi. Hə. İkinci qatda da keçdik. Artıq üçüncü qatda bilməm ev dözəcək, dözməyəcək. Satırıb tüp. Biz vəziyyətdəyim. Yəni bəlkə də çəkdiyim ən acı videolardan biridir. Ay, pişik içinə girdi. İndi pişik düşsə, mird olacaq burada. Əladır. Nice. Gördüyünüz kimi artıq 2 dənəsi qaldı. 3-ə dən göstərək. Oha, pişik bura nə tər çıxdı oğlu? Pişik yuxarıda deyək. Oy, göstər bu aralardan da hemen göstərir. Nə tər sən pişik? O nə tər çıxdı ora, ağacdan. Ha. Pişik artıq əmin tikdik. Zor villa, pişiyin maşını da qaqa qaş. Evi də var. Bundan artıq nə istəsən, yem gətirəcə birazdan sənə narahat olma. Ha, düşdü aşağı var təbii ki. Düşdü. Və sonuncu qoyulmuş oldu, alqışlar. Əllərim tutmur. Bax. Gördüyünüz kimi nə qədər məcə. Uy, bir dən buna baxsan canı. Əyilib ha. Təmiz əyilib, hələ həqiqi zarfatçı, mən belə düşünmürəm. Uşaqlar. Yəni o his mənə gəlir, qap qaranlıq bir dənə hissdir məncə. Yəni qar da ki, yüngüldür deyə şeydir. Baş sıxmışdır. Ay sağ ol. Qapı da qoysa lap ürəyim partlayır burada. Məncə işıq zad bəlkə olsa nəsə idarə eləmək olar. Qurban çıxırsan üstünə dediyin kimi. Çıxım. Çıxırsan. Ha. Davay çıx. Qurban özünə qəsd eləmə ha. Ehtiyatlı olsan canı aşağı. Attın ayağı be. Qaqaş dayan, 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 dayan. Burda. Attım, attım ortasına. Şeyin üstünde dayanmıyor qarı. At. Buna Eləmə. Getsin ortasına. Ay, yox, yox. Bu modeliyyət eləmişik. Ay, qurma. Bu gedib gəlir dala. Geçəm ortasına. Çıx qurban, çıx. A few moments later. Get. Get. Dondum. Bu boy dəziyyata bak. Bu boy dəziyyata bir saniye içinde getirdi. Taxta yerini oynuyor diye altta.
Zor ləzzət elə deyə. Axırda bir gəlir başıma düşdü deyəsə. İnşallah iki zatı kayda baxıram. Mədəmin hər yeri ağrıyır gülməkdən. Alabı nətər yığıldı olsa. Sağ olun, salamat qalın uşaqlar. Buranı göstərə.